Niye bu etirazçılar? Halk Moskvada otururlar. Elə gedib Ermənistana ölkəni qaldırıb düzəltsinlər. Bu sözləri Rusiyalı hərbi ekspert Igor Karatchenko Telegram kanalında Ermənistanın Moskvadakı səfirliyi qarşısında keçirilən etiraz aksiyasını şərh edərkən yazıb. Rusiya vətəndaşısınızsa, prezidentiniz Putin, başnaziriniz də Mişustindir, deyə o bildirib. Xarici səfirliyi qarşısında çaqqallıq eləməyə də ehtiyac yoxdur, deyə qəzəbini bu cür dilə gətirib. Qeyd edək ki, bugün ermənilər Moskvadakı erməni səfirliyinin qarşısına toplaşaraq etiraz aksiyası keçirib.